Konkret nümunələrdə məncə bu aydın ola biləcək. Tutaq ki, 50 nəfərə qədər bir məclis isə, mən yemək yeyirəm, maskanı çıxartmışam, amma dururam ayağa harası getməliyəmsə və yaxud rəqs etmək istəyirəmsə, mən maska taxmalıyam da. Xeyr, taxmalı deyilsiniz və bütün bunlar hamısı əvvəlki aylarda, ildə olan normalardır ki, 50 nəfərlik kvotaya daxildir bu. Yəni, ictimai yaşı obyektlərinin fəaliyyəti ilə bağlı norma necə idisə, bu norma qüvvədə saxlanılıb. Yəni, həmin obyektə daxil olan şəxs tibbi maska ilə daxil olur, oturduğu yerdə, yəni masa ətrafındadırsa, tibbi maskadan istifadə etməyə bilər. Qaldı ki, indi saşqınlıq yaradan suallar var ki, qalxıb oynayanda maskanı istifadə eləməlidir. Təbii ki, burada da normalar var və bu normalar gözlənilməlidir. Heç kim məcbur etmir ki, mütləq qaydada rəqs eləyərkən o maskanı taxmalıdır. Çünki bunun özündə bir paradoks yarana bilər. Çünki o adamın sağlamlığında nəfəs darlığı yarana bilər və bütün bunlar hamısı nəzərə alınır. Və heç bir halda vətəndaşlar üçün narahatlıq yaradan bir hal yoxdur. Yəni, qaldı ki, qaldı ki, ümumən vətəndaşlarımız bu halda tibbi maskadan istifadə etməməliyəm deyib, məni narahat edir deyib, bu qaydaları kobudcasına pozmaq və sağlamlıq üçün təhlükə yaradan hallara yol verilməsi qəbul edilməz. Leşad mənim, demək, həm masa ətrafında rəqs edə bilərlər, həm də ki, zalda. İndi orada insanların bu məclisin təşkilindən, gedişindən, onun hansı məkanda təşkil olunmasını asılıdır. Çünki bu məclislərdə sıxlıq norması gözlənilir. Masa ətrafında əyləşən şəxslərin norması gözlənilir ki, burada böyük sıxlıq olmayacaq. Dövlətin bu məsələdə mövqe ondan ibarətdir ki, vətəndaşlar maksimum qayda və tələblərə ciddi əməl etsinlər. Burada başqa suallar 50 nəfərə qədər. 50 nəfərə qədər isə məclislərdə bu işçi heyət, yəni xidmət edən, qulluq göstərən heyət ora daxil deyil. Beləcə də musiqiçilər ora daxil deyil. Ancaq bir mənalı şəkildə o qonaqlara xidmət edəcək. Heyət mütləq qaydada tibbi maskadan, qoruyucu vasitələrdən istifadə etməlidir.